Süleyman Allahverdiyev 22 sentyabr 1996-cı ildə Bərdə rayonunda anadan olmuşdur. Əslən, Ağdam rayonunun Xıdırlı kəndindəndir. 2002-ci ildə Bərdə rayonunda yerləşən Ağdam 67 saylı köçkün məktəbinə daxil olub. 2014-cü ildə orta məktəbi bitirib, hərbi xidmətə yola düşüb, aprel döyüşlərində iştirak edib. Süleyman qoçaq oğlanıdır, igid oğlanıdır, evdən getməyib, evdən gedib. Allah rəhmət eləsin. Süleyman qoçaq, qeyrətli, namuslu, torpaq pərəz, nə bilim, hər şeyə layiq oğlan idi. Süleyman igid, qorxmaz, mərd oğlan idi. Süleymanla fəxr edirik. Süleyman yaddan çıxan oğlan deyirik. Süleyman başımızın ucuz zirvələrinə qalxıbdır. Süleymana Allah qəni-qəni rəhmət eləsin. Atasına, anasına, bacısına səbir versin, dözüm versin. Atasının, anasının həməşə başını uca eləyib, indi də uca eləyibdir. Süleymanla fəxr edirik. Süleymana canımız qurban. Azərbaycan ərazilərinin işğaldan azad olunması zamanı döyüş tapşırıqlarını uğurla yerinə yetirdiyinə, düşmənin əsas qruplaşmalarının məhv edilməsi ilə qoşunların döyüş qabiliyyətinin qorunub saxlanılmasında fərqləndiyinə görə, Azərbaycan Prezidenti İlham Əliyevin sərəncamına əsasən Süleyman Allahverdiyev ölümündən sonra cəsur döyüşçü medalı ilə də təltif edilib. Süleyman sözün əsl mənasını əsl kişi kimi, bir igid kimi, bir qəhrəman kimi, bir könüllü, bir zəngə Süleyman kişi kimi döyüşə qatıldı. Qorxmadan, kişi kimi, qaçıb gizlənmədən, sözün əsl mənasında kişi kimi. Bax, belə oğullar fəxr eləyir, bax, belə oğullar bizim nəvələr dilində dastandı. Hə. Onlarla fəxr edir. Allah məkanını cənnət eləsin. Bütün şəhidlərimizin məkanını cənnət eləsin Allah. Amin. Allah atasına, anasına, əzizlərinə böyük səbir versin. Amin. Çox çətindir, amin. Ağırdır. Allah böyük səbir versin. Sizinlə istək deyil, amma yenə də Allah səbir versin, dözüm versin. Yerləri cənnətli olsun. Doğum günü mübarək olsun, əvəzim olsun. Azərbaycan ordusunun əsgəri olan Süleyman Allahverdiyev 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması üçün başlanan vətən müharibəsi zamanı Füzulinin azadlığı uğrunda gedən döyüşlərdə savaşıb. Oktyabrın 8-də Füzuli döyüşləri zamanı şəhid olub. Bugün Süleymanın ad günü. Süleyman həmişə ad günü öz evində, ailəsinin içində qeyd edilir. Bütün Azərbaycan Süleymanın ad günü təbrik edir, qeyd edir. Allah rəhmət eləsin. Nə qədər ki Qarabağ yaşayır, Süleyman da yaşayır. Allah bütün şəhidlərə rəhmət eləsin. Çox sağ olun. Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Prezidenti İlham Əliyevin 15 dekabr 2020-ci il tarixli sərəncamına əsasən Süleyman Allahverdiyev ölümündən sonra Vətən uğrunda medalı Cəbrayılın azad olunmasına görə Füzulinin azad olunmasına görə medalı ilə təltif edilib. Süleyman haqqında çox danışıqlarım var. Onda mümkün gün mən nə deyim, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Valideynlərinə səbir versin. Süleyman Füzulidə olub, Cəbrayildə olub, Hadrutdə olub. Ahir dəfə Füzuli sinəmətinə gəyin döyüşlərə şəhid olub. Könüllü əskər kimi döyüşə qatılıb. Bəli, könüllü əskər kimi döyüşə qatılıb. 30 sentyabr. Bir ata kimi şəhid valideyn olmaq, şəhid atası olması necə bir hissdir? Oğlumla qürur duyuram. Qürur duyuram mən öz oğlumla. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Özümdə də mənim oğlum. Amin. Bir ana kimi siz də oğlunuzu bizə... Süleyman haqqında günlərlə danışsam yorulmaram. Süleyman çox qeyrətli, igid, qorxmaz, mərd oğlanı. Çox oğlanı evdə oturub danışıb. Nəsə demək istədiyi sözü Süleyman öz hərəkəti ilə, öz qəhrəmanlığı ilə göstərdi. Süleymanla fəxr edirəm. Süleyman bizim başımızın ucalığıdır. Amma Süleyman hər Süleyman kimi oğlanı. Allah rəhmət eləsin. Bugün qəhrəman şəhidimiz Süleyman Allahverdiyevin ad günüdür.
onun ad gününü qeyd etmək üçün Ağdam Şəhidlər Xiyabanına bir çox insan toplaşmışdı. Şəhidin ad gününü yad etmək üçün Bərdə və Ağdamdan iştirak edən şəhid ailələri, rayon sakinləri, Ağdam Quzanlı Kənd Orta Məktəbinin müəllim və şagird kollektivi rayonun axundu iştirak edirdi. Bala dene yazı dördü ki dene ağlan öldü. Bir sinif dağırdınız yarata. Süleyman etibarı onda da elə bir cənnət hakimiyyət verir ki, o şəhidlik zirvəsidir. Hər bir insana da zirvə nail olmaz. Allah cəm şəhidlərimizə, Süleyman etibarı olunur ki, insanda rəhmətin nazil eləsin. Allah qəbirdən ilahi nurdan dura qərb eləsin. Allah da Allah analarımızın gözlərin yaşlı qoyan ermənilərin bir daha cəzasını düçar eləsin. Bir daha elimizə, obamıza, millətimizə qocalı soyqırım kimi soyqırımı görsətməsin. Allah da Allah cəm şəhidlərimizə, qəriqi rəhmət vəsili cənnət, yaralı hərbçilərimizə, qazilərimizə, acilən şifa, başda alı baş komandan olmağının igid döyüşçülərimizə can sağ uzun ömrə talir. Allah dalğalanan bayrağı ucalarımızdan dalğalandırsın. Allah bir daha bayrağımızı indirməsin. Allah sizlərə səbrə talirsin. Allah da Allah öz özbəyinə, vəhdən ətrafadır. Cəm şəhidlərimizin valideynlərinə səbrə talir. Amin Allahın makbili mu'minine ben mu'minine azam isimle ben mu'minine.